Keçen Azerbaycan oğullarının aziz hatırasını bir dəqiqəlik sükutla yad edin. Allah bütün şəhidlərinə rəhmət eləsin. Bu kənddə Masallıda vətənpərvərliyi ilə seçilən bir kənddir. Sakinlər İstər birinci Qarabağ savaşında, istər vətən müharibəsində bu kətdən 111 nəfər torpağın qorunmasına da iştirak edib. Birinci Qarabağ savaşında 48 nəfər iştirak edib, bunun 9 nəfəri şəhid olub, 15 nəfəri təxminən qazi
olup qazi adına layiq görülüb. Yerdə qalanlar 25 nəfər isə Qarabağ veteranı adına layiq görülüb. Vətən müharibəsində isə Bambaşı kəndindən 63 nəfər döyüş bölgəsinə yollanıb. Bunların böyük əksəriyyəti könüllü olaraq gediblər və Vətən müharibəsində 3 şəhidimiz olub bu kənddə. Qazilərimizin əziyyəti olub. Mən bütün qazilərimizə şəfa diləyirəm. Dövlətimiz tərəfindən onların müalicəsi təmin olunur və dövlət öz qayğısını göstərir. Bundan sonra da göstərəcək. Təəssüflər olub. Cənab Prezidentin sərəncamı ilə müxtəlif orden və medallarla təltif olunanlar olub. Yaxın günlərdə təxminən 470-ə yaxın yenə rayonumuza təltif olunanlarla bağlı medallar gəldi və onlar hal-hazırda səfərbərlikdə paylanılır və qazilər, şəhidlərin ailə üzvləri o medallardan istifadə edirlər, onlara təqdim olunur. Şəhidlərlə bağlı ola bilər biz anım günündə onların medallarını təltif edək və 27-ci qeyd elədiyim kimi bizim rayonda da şəhidlər üçün bir kompleks açılır. Hal-hazırda işlər son tamamlama üzrədir, düzdür. Anım gününə biz onu çatıra bilməyəcəyik, amma 8 noyabr zəfər bayramına hesab edirəm rayon əhalisinin bir ziyarətgahı da çevriləcək olaraq. Ona görə də bugün gözəl bir abidə kompleksi tikilib, Çavuş Elnakizadənin Gündüzoğlunun da şəkli vurulub, digər şəhidlərimizin də. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən şəhid ailələrini 27 iyuna hər ailədən ən azı bir nəfəri dəvət edir. Sentyabrın 27-sində, yəni bu ayın 27-sində ən azı hər ailədən bir nəfəri dəvət edəcəyik bir hakimiyyətinin önünə və orada şəhidlərimizi yad edəndən sonra ağac əkini kampaniyası həyata keçirəcəyik. Bu ilin əvvəlində biz ulunlərimizlə bağlı bir yerdə ağac əkini keçirmişik və onun davamı olaraq şəhidlərimiz üçün də ağac əkini kampaniyasında şəhid ailələrindən birlikdə iştirak edəcəyik. Yəni ağac əkinində qazilərimizdən də və təbii ki, müharibə veteranlarından da könüllü sürətlə iştirak edəmək istəyən olarsa məmnun olarıq. Bir daha başınızı dik tutun. Siz zirvədə olan övladlar böyütmüsünüz. Bugün siz hamının hörmət və ehtiramına layiq analarsız, bacılarsız və şəhid ailələrinə hamı əsas hörmətlə yanaşmalıdır. Təbii ki, o cümlədən qazilərimiz də və bizim masalların böyüklüyü ondadır ki, mən demək olar ki, xüsusilə Vətən müharibəsi şəhidlərinin içərisində bir nəfər o addan şəxsi məqsədlər üçün istifadə edən görmədim. O, açıq deyirə bunu qazilərimizin də böyük əksəriyyətinə şamil eləmək olar. Yəni, bunlar elə bir zirvə fəth ediblər ki, onun hansısa xırdan istərlə o zirvəyə onu yindirmək olmaz. Onlar həmişə zirvədə qalmalıdır. Qazilərimiz də həmişə zirvədə qalmalıdır. Onlar xalqa, millətə, bizi sevənlərə baş ucalığı gətirirlər. Siz dəyərli insanlarsınız. Və bu dəyərə biz dəyər veririk. Siz özünüz də həmişə bu yüksəklikdə olduğunuzu yadınızdan çıxartmayın. Öz hərəkətinizlə, davranışınızla, dövlətə, dövlətçə bağlılıqla Cənab Prezidentin Müzəffər Ali Başkomandanın daimi yanında olmağınızla. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin və sözü verirəm Anar Məhdəmə, millət vəkilinə. Bugün Bambaşı kəndindəyik, Allah rəhmət eləsin. Bu şəhidlərin qanı yerdə qalmadı. Şəhidlər əslində 1-ci Qarabağ müharibəsində olanların da ruhunu şad etdi. Çünki onlar xalqın intiqamını aldılar. 1-ci Qarabağ müharibəsində şəhid olan, amma uğur qazana bilmələrin intiqamını aldı. Ona da bugün bizim hər birimiz bu abidələrin açılışında göz yaşından daha çox gurur duyurur. Gururumuz odur ki, Azərbaycan ərazisində kiçik olan
əhalisi az ola bilər, amma bir xalq olaraq, bir dövlət olaraq biz bütün dünyaya bəyan etdik ki, öz torpağımızı qorumaq üçün şəhid olmaq bizim üçün çətin deyil. Torpaq müqəddəsdir və torpaq üçün əlimizdən gələni edirik. Bundan sonra da edəcəyik. Diqqətinizə görə sağ olun. Çıxış üçün söz. Millət vəkili Məşhur Məmmədova verilir. Hörmətli şəhid valideynləri, hörmətli qonaqlar, bizim bura yığılmağımızın səbəbi şəhidlərimizin qabağında bir daha baş əyib, onların vətən uğrunda, torpaq uğrunda tələf olmasına öz minnətdarlığımızı bildirmək və onları heç vaxt unutmamağımızı bir daha qeyd edirik. Bizim şəhidlər bizim Azərbaycanın mənliyini, vicdanını, qeyrətini, torpağını, sərhəd sövlüyünü qaytaran şəhidlərimizdir. Bu şəhidlər Azərbaycan xalqının başını dik tutmasına, xalqımızı məğrur olmağa, xalqımızı bütöv olmağa aparan yolda şəhid olan şəhidlərimizdir. Allah onların hamısına rəhmət eləsin. Onları yetirən böyüdən valideynlərə, cəmiyyətə, onları yetirən məktəbə, müəllimlərə biz hamımız minnətdarıq. Çünki bu oğullar ancaq vətəni sevərək, qəlbdən bu vətən uğrunda şəhid olmağa hazır olaraq şəhid ola bilərdilər. Çünki şəhid olmağa layiq olmayanlar heç vaxt bu döyüşlərdə ola bilməzdilər. Bunlar vətəni sevən insanlar, vətən üçün ölməyə hazır olan övladlar idi. Allah onları rəhmət eləsin. Və onlar təkcə özləri şəhid olsalar da bütün xalqın başını uzelədilər. Valideynlərinin, öz qohumlarının başlarını uzelədilər. Azərbaycan xalqının başını uzelədilər. Və bugün biz burada qürurla dayanırıq. Biz bugün bu şəhidlərimizi yad eləyəndə Azərbaycan torpaqlarını azad edən şəhidləri yad edirik. Qəhrəmanlıq şəhidlərini yad edirik. Mən arzu edirəm ki, Azərbaycan həyatında bir daha şəhid evlərimizə gəlməsin. Analarımız şəhidlər üçün ağlamasın. Və bu şəhidlər torpağımız üstündə həlak olan şəhidlərimiz son şəhidlərimiz olsun. Mən bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Onların abidələri təkcə abidə şəklində, divarlarda, daşlarda yox, bizim qəlbimizdə də həmişə yaşayacaq. Allah ruhlarını şahid eləsin. Sağ olun. Çıxışsın söz. Kənd aqsaqqallar adından Ələşşəb Zeynalova verilir. Hörmətli başçı, hörmətli tədbir iştirakçıları. Həqiqətən biz aqsaqqallar adından çıxış edərək demək istəyirəm ki, bu belə tədbirləri görəndə ürəyimiz riqqətə gəlir, duyğulanır. Burada insanların bu cür yığışması öz rəhbərləri ilə gəlib bu tərəfdə iştirak eləməsi bizi çox sevindirir. Bizim qəlbimizdə böyük duyğular yaradır. Bildirir ki, cəmaatımız, xalqımız şəhidlərə nə qədər gözəl məhəbbət bəsləyirlər. Onlar həməşə yüksək zirvədə olacaqlar, həm Allah yanında, həm də dünyada insanlar onların səviyyəsini yüksək tutmalıdır. Ona görə də biz də bu mənada şəhidlərimizə belə qayğı göstəririk, onlara belə münasibət göstəririk. Bunu hər zaman, hər yerdə biz, məsələn, biz evlərdə olanda şəhid ailələrinə söhbət eləyəndə onlar öz razılıqlarını bildirirlər. Biz aqsaqqallar adından təşəkkür edirik. Bura görüşən bütün rəhbərlərə, başçıya və onun ətrafında olan qardaşlarımızın hamısına böyük minnətdarlıq edirik. Çox sağ olun, sahib gəlibsiniz, Allah sizi var eləsin əməşə. Bütün bu birliklər hamısı bizə qürur verir ki, biz şəhidlərin ruhunu həməşə yad edək, onları həməşə yadımızda saxlayaq, onların ailəsini heç vaxt tək bıraxmayaq. Var olsun şəhidlərimiz, onlar biridirlər, Allah yanında ruzulənirlər, Allah onları həməşə var eləsin. Sağ olun, var olun. Şəhid Elmir Akifzadənin nənəsi əslən Qarabağlı İbrahim xanın şəcərəsindəndir. Elmir Akifzadə nənəsi Gülafərin Qarabağın qəhrəmanlıq bayatısı ilə boya başa çatıb. Bugünkü tədbirimizdə Gülafər nənə də iştirak edir. Biz böyük məmnuniyyətlə Gülafər nənəni və şəhidimizin atası Gündüzü bura dəvət edirik. Həm şərəflidir, həm çətin danışmaq. Çətin də ona görə ki, bir çıbalarımdır.
Həməşə deyərdi ki, nənə, mən gedib səni vurdu, alacaq, mən gedim, alacaq. Dedi də, elədi də. Dedi, aparacaq səni oralar, hamısı gəzdirəcək. Mənim balam vətənpərvər, qəhrəman. İgid, vətənini sevən, övlətini sevən. Vətənini canından artıq istəyən. Elə bir oğlum, nənəsi olduğuma görə gurur duyuram onu. Allah bütün şəhidlərə rəhmət eləsin. Nur içində yatsınlar. Bugünkü tədbirimizdə Ağcabədi rayonundan da ziyarətə gəliblər Elmirin əskərlik yoldaşı. Artıq Elmir də, onun əskərlik yoldaşı da şəhidlik şərbətini içib o zirvəyə qalxıblar. İcazə verin, Ağcabəddən ziyarətə gələn şəhidimizin atası Azər Tapdıoğlu dəvət edirik. Allah şəhidlərimizə rəhmət etsin. Kürbalarımıza rəhmət etsin. Mən bağışlıyorum, Tədbirimizdə Bambaş kənd tam orta məktəbinin şagirdləri də qəhrəmanlığı tərənnüm edən kompozisiya hazırladılar. Gəlin indi isə o kompozisiyanı dinləyək. Salam ey gedən adam, salam ey qalan şəhid. Sən 23 yaşında Qarabağa alan şəhid. Necəsən gözüm nuru, ürəyində ötən adam. Yaraların necədir, qələbə vətən adam. Anan ilə danışdım, dərdi üyüdən ana. Hamımızın anası səni böyüdən ana. Danışdım sənin kimi, hayına hay deyirdi. Səni əzizləyirdi, sənə laylay deyirdi. Gətin rahat olma, doğmaların bilbizik. Hamımızın doğması, hamımızın əzizi. Bircə burada sinəmin yarası tək göynədin. Atasız böyümədin, anasız böyümədin. Bir anaşı iki oğlun qurban verib gürur duyur. Bir qardaşı qardaşının qanını alıb gürur duyur. İntiqamla Nurlan qardaş, məzarında rahat uyur. Ziba ana, o qardaşlar məzarına salam olsun. Vətənin dar günündə yüksələn bayrağım. Çox ağlayıb, çox sızladıq, qəhrəman mərd igidlərə əhsən dedik, generalımız Polat kimi bir sərvərə. Bir general ki, Elmir kimi əskəri ilə canım verib bu vətənə. Vətənə, generalını qurban verən, analara qurban olum. Vətənə, generalını qurban verən, analara qurban olum. Bir neçə gündən sonra təhsil ocaqlarında dərslər başladı. Bugünkü tədbirimizdə Bambaş kənd tam orta məktəbinin gənc müəlliməsi Röya Mahmudova çıxış edir. Hər birinizi salamlayıram. Sözlərimə Sədi Şirazinin misraları ilə başlamaq istərdim. Döyüş meydanında can versə insan, xoşdur namərdliklə qoyub qaçmaqdan. Bəli, şəhidlərimiz mərdliklə canlarından keçərək bizə sübut etdilər ki, torpaq uğrunda ölən varsa vətəndir. Bilirsiniz ki, 2021-2022-ci il tədris ili başlayır və biz müəllimlər hər gün sinif otaqlarına daxil olarkən ilk öncə birinci işimiz Azərbaycanımız üçün qanı ilə, canı ilə tarix yazan şəhidlərimizi yad edəcək. Şagirdlərimizi yüksək vətənpərvərlik ruhunda tərbiyə edəcək. Onları daim xatirələrini yaşadacaq. Çalışacaq ki, onları heç vaxt unutmaya, unutturmaya. Bu nəinki müəllimlərin, bütün Azərbaycan vətəndaşlarının mənəvi borcudur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hörmətli cənab başçı, hörmətli millət vəkilləri, hörmətli şəhid anaları, valideynləri,
Bununla da Çavuş, Şehit, Akifzade Elmir'in hatıra kompleksine həss olunmuş tədbir sona yetirdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Aziz tədbir iştirakçıları, hörmətli şəhid ailələri, biz bu günləri şəhidimiz Elmir Akifzadə və onunla yanaşı 18 şəhidin lövhəsi vurulmuş bir abidənin açılışındayıq. Bugünkü tədbirimizdə bizim əzizlərimiz, şəhid anaları bu tədbirdə iştirak edir. Mən Mehriban ana və Raziyə bacımız ki, jurnalist, yazar, şairəmiz inşallah öz sözlərin və təqdimatlarını edəcəklər. Tədbirimiz davam edəcək. Kimlərin ürək sözləri varsa şəhidlərimiz barəsində, bizim Ali Baş Komandanın bizə göstərdiyi qayğı barəsində, bizim deputatlarımızın, millət vəkillərində, bütün məmur işçilərinin həqiqətən düyün qayğısını biz gördük ki, onlar öz vaxtların, öz borcların, boynuna düşən borcları layiqincə yerinə yetirib. Amma bəzi səbəblərdən onlar başqa tədbirlər olduğu üçün, başqa şəhidlərin abidələri açıldığı üçün bu tədbirdən məcbur olub getdilər. Lakin bizim ən əzizlərimiz, ən yaxınlarımız şəhid anaları, şəhid valideynləri buradadır. Biz onların qarşısında hər zaman borcuz olduğumuzu bildirmişik və bildirəcəyik. Bir şəhid qardaş olaraq mən də öz borcumu burada layiqincə yerinə getirmək üçün əlimdən gələn edəcəyim. Buyur, Mehriban ana. İstəyərdim bir sözü şairə anamıza verək, bacımıza verək. Bir kəlmə sözü desin, sonra mən davam edəcəm. Hər birinizi salamlayıram. Analar, qarşınızda baş əyirəm. 44 günlük müharibədə zəfər tarixini, zəfər qələbəsini bizə qazandıran iqid oğullar. Ali baş komandanın ətrafında dəmir yumruq kimi birləşərək mənfur düşmən tapdağında olan 30 illik həsrətimizə son qoyan, Qarabağ torpaqlarımızı azad edən qartal iqid oğullarımız, hər birinizə biz bir minnət, bir ömür borcluyuq. Var olsun bizim müzəffər ordumuz, Ali Baş Komandanımız, şəhid analarımız. Nə yaxşı ki, sizlər varsınız. Sizlərin bizlərə böyütdüyünüz, bu vətən üçün, bu torpaq üçün böyütdüyünüz iqid oğullar. Onlar olmasaydı, bizim torpaqlarımız bu günlərdə də mənfur düşmənlərdən azad olmazdı. Hər birimizə
təşəkkür edirəm, analar. Qarşınıza dərin ehtiramla baş əyirəm. Biz bir yola çıxdıq. Bu yolun adı Uğur Yolu. Uğur Yolu TV az saytı olaraq biz hər yerdə, bölgələrdə, Bakı şəhərində çalışırıq ki, şəhid ailələrimizin yanında olaq. Öz dəstəyimizi, mənəvi dəstəyimizi o analara, o atalara, bacı qardaşlara çatdıraq. Hər birinizə bizim borcumuz var. Analar, var olun deyirəm sizlərə. Allah sizləri qorusun. Bugün biz bu yola balamızı ziyarət eləməyə, bu abidənin açılışına, şəhid analarımızın, Sübhanımızın anası Mehriban ana, Eminimizin anası Məlahət ana, Milli qəhrəmanımızın bacısı İlhamə xanım, Leylə xanım, könüllümüz sahib doktor Səbnə xanımın dəstəyi ilə biz buradayıq bugün. Sizlərə təşəkkür edirəm, var olun. Nə yaxşı ki, sizlər varsınız. Sizlərlə qürur duyuruq. Azərbaycan xalqının iqid oğulları, mərd oğulları. Sizləri dünyaya gətirən anaların qarşısında baş əyirəm. Allah analarımıza can sağlığı versin, səbir versin. Mən çox danışıb sizlərin vaxtını almaq istəmirəm. Saytımızın adından qəhrəman balamızın anasına, qəhrəman ana, iki doğulan dünyaya gətirdiyiniz üçün diplomla sizi təltif edirik və məndən sonra şəhid analarımız söz sizindir. Bunu bizdən qəbul edin. Mən hamınızı salamlayıram. Mən Abdurrahmanlı Sübhan anasıyam. Hamımıza xoş gəldin deyirəm. Qazi balalarımıza, gözəl oğullarımıza, canlı şahidlərimizi salamlayıram. Allah sizlərdən razı olsun, Allah sizlərə can sağlığı versin. Biz Bakı şəhərindən gəlmişik, şəhid anası olaraq. Daim baxmayaraq ki, hansı rayon olursa olsun, biz şəhid anaları, şəhid analarının yanındayıq. Mən tək Sübhanın anası deyiləm, mən 3000 şəhidin anasıyam. Və mən özüm çox qürur duyuram ki, biz şəhid anaları, qəhrəman analar, qəhrəman evlatlar dünyaya gətirmişik. Və bizim namusumuzu, qeyrətimizi sizin kimi oğullar, bizim kimi, bizim gözəl qəhrəman oğullarımız, şəhidlərimiz özümüzə qaytardı. Və biz başı yuxarı gəzirik, başı dik gəzirik. Və mən istəyərdim ki, bütün şəhid anaları öz evlatları haqqında danışanda qürurla danışsınlar və fəxrlə danışsınlar ki, biz dünyaya qəhrəman gətirmişik. Biz evimizdə mələklər böyütmüşük, biz onu bilməmişik. Və biz evlatlarımızla fəxr edirik, analar. Çünki biz Azərbaycana qeyrətli oğullar gətirmişik. Allah Taala sənin balavı, ya bütün şəhid ailələrinə səbir versin, dözüm versin və balalarımızın yeri onsuz da cənnətdir, məqamları yüksək olsun. Allah bizə o günü qismət eləsin ki, balalarımızla bir yerdə olaq. Cənnətdə balalarımız bizi qarşılasın. Çox sağ olun. Biz bugün burada bütün şəhid ailələrinə səbir diləyirik. Biz bu ruhu, bu qidanı şəhid analarından aldıq. Şəhid valideynlərindən, onların atalarından, qardaşlarından aldıq. Mübarizləri, Poladları, Sübhanları, Eminləri, dünyaya gətirən analar, var olun. Allah sizləri qorusun. Bizi ilə bir yerdə Məlahət anamız da yanımızdadır. Cəbrailin iqid oğlu, Eminin anası. Hər kəsi salamlayıram. Mən də şəhid İsmailov, Eminin anasıyam. Mən təkrarlamaq istəmirəm sözü. Bir dənə onu mən deyirəm ki, bütün analar dik dayanmalıdır. Ki o cür oğullar böyüdüb. O cür oğullar qəhrəman, mən qürur duyuram ki, Emin kimi övlad böyütmüşəm 18 il. Fəxr eləyirəm. Mən Emin kimi övladla fəxr eləyirəm. Bütün analara da deyirəm ki, heç vaxtı əzgin durmayın. Siz dik dayanmalısınız, siz fəxr eləməlisiniz ki, o cür qəhrəmanlar böyütmüşsünüz, o cür qəhrəmanlar evdən çıxartmışsınız. Mən fəxr eləyirəm, bütün şəhidlərlə fəxr eləyirəm. Bütün analara da deyirəm ki, fəxr eləyin. Heç vaxtı məzlum dayanmayın ki, sizə kiminsə yazığı gəlsin. Sizə baxan həmişə dik dayanmalıdır ki, fəxr eləməlisiniz. Heç vaxtı başı aşağı dayanmayın. Mən bugün fəxr eləyirəm. Fəxr eləyirəm ki, 18 il qəhrəman böyütmüşəm. Ölümün
gözünə dik baxan oğul böyütmüşəm. Canından keçib, şirin canından keçib. Bütün şəhidləri Allah rəhmət eləsin, bütün analara, valideynlərə səbir diləyirəm. Çox sağ olun. Bizimlə birlikdə İlhamə xanım var yanımızda. Milli qəhrəmanın bacısı. Məzarı olmayan milli qəhrəmanımız. Rövşən Ağamaliyevin bacısı İlhamə xanım yanımızdadır. İlhamə xanım yol boyu bizi ilə Bakıdan bura gələnə qədər göz yaşlarına hakim ola bilmədi. İlhamə xanım, buyurun. Bütün şəhid ailələrinə baş sağlığı Allah hər birinizə səbrin versin. Mən şəhid Rövşən Ağamaliyevin bacısıyam. Bugün burada olmağımdan fəxr edirəm. Qardaşım məni bütün Azərbaycana tanıtdırıb. Qardaşımın sayəsində İlhamə xanım deyilir mənə. Allah hamımıza səbir versin. Çox sağ olun deyirik. Bizi ilə bərabər Türk-Azərbaycan qardaşlığı partiyasının sədir madini İlham müəllim də bizi ilə bu yola çıxıb. Salamlayıram hər bir kəsi. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, şəhid analarının, valideynlərinin qabağında baş əyirəm. Onlara sağ ol deyirəm ki, belə oğullar yetişdiriblər, Allah onlara rəhmət eləsin. Mən həmişə demişəm, deyirəm, bizdə də şəhid var, ancaq xahiş edirəm şəhid valideynlərindən, bacısından, qardaşından ağlamasınlar. Siz ağlamamalısınız. Ona görə ki, sizin oğullar 200 il həsrətində olduğumuz torpaq, vətənə sahib oldular. Azad elədilər. Necə ki 44 günlük ikinci vətən müharibəsində cənab prezidentimizin ətrafında yumruq kimi birləşib vətənimizi azad ediblər. Ona görə siz fəxr eləməlisiniz. Bacım dedi 3000 şəhidin anasıyam. Xeyr. Siz bütün Azərbaycan evladlarının anasısınız. Bütün Azərbaycan evladları da sizin balanızdır. Biz hər bir vaxt sizin və şəhid ailələrinin, qazi ailələrinin yanındayıq. Hər bir kəsində borcudur. Ona görə biz onlara ömrümüz borcluyuq. Sağ olsun, var olsunlar. Allah sizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Sağ ol. Mən 1972-ci ildə dünyaya göz açmış və adını elə məktəbimizin adını daşıyan 1992-ci ildə vətənimiz Azərbaycan üçün canını fəda etmiş. 4/3 hissəsini istifadə etdiyi texnikada yanaraq şəhid olmuş qardaşım Bəyalı Məmmədovun qardaşı olaraq mənə bu məclisi aparmaq təlif verildi. Mən bu günləri burada elə insanlar var ki, danışdıqca hər kəsə təsir edir, amma o anaların gözünə baxanda o anaların gözləri danışır. Fəxrlə danışır, qururla danışır, bunlara onların haqqı var. Mən İlhamə bacımız, bilir ki, şiir yazan deyiləm, amma İlhamə bacımızın hər bir yerdə başqa bir şəhidlər üçün tədbir kesiləndə hər bir şəhid aidi. Özündən şair olmasam da sözlər yazıram, bacımız üçün bir şiir yazmışam. İcazə versiniz, onu deyəcəm sonra. Bizim generalımız Polat Həşmovun qardaşı buradadır inşallah. Onun da haqqında şiir yazmışam, təqdim edib sonra sizə söz veririz inşallah. Ey dərdimə dərman edən həlim olan uca Rəbbim. Ey dərdimə dərman edən həlim olan uca Rəbbim. Gənc yaşında mən qapına qəddi bükük, qoca gəldim. Axtarırdım səbəbini mənə baxan baxışların. Gənc yaşında çətin olur ana çəkər, oğuldan. Mən oğluma körpəlikdən lay-lay deyib bəsləyirdim. Bir an məndən ayrı qalsa Elmir deyib səsləyirdim indi ona. Həsrət qalıb xəyallara hey dalmışam. Qocalmağın səbəbini axtarırdım. Mən tapmışam. Vətənimə şəhid verib elə vətən üçün qocalmışam. Qocalsam da Elmi, oğlum Elmir, mən səninlə fəxr edirəm. Tək oğlumu vətənimə qurban verib, səbr edirəm. Şəhidliyin, şərafətin şükür olsun, dərk edirəm. Mən müsalsa bu şeirimi Elmir üçün həsr edirəm. Ana, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim borcumuzdur bunların haqqında. Mən burada analar yığışıb, hələ analarımızı həsr edəmişəm, amma generalımız Polad Həşimovun da xatirəsini o şeirdə bir kuplet yazmışam.
Mən Rəbbimə şükür edirəm müsəlmana qeyrət verim. Mən Rəbbimə şükür edirəm müsəlmana qeyrət verib müsəlmanın nə olduğunu dərk eyləyən analara abır həya ismət verib, iffət verib. O analar körpəsinə Hüseyn deyə laylay deyib o laylanı səsləndirən analarım qeyrətinə qurban. Sizlər dedi laylay əziz körpələrə həsiz-həsiz. Sanki körpə bəsləyirdiniz vətən üçün olduz əmin. O körpələr böyüyərək oldu igid, həm də şəhid, vətəninə şəhid, anaların qeyrətinə qurban. Çox ağlayıb, çox sızladı qəhrəman mərd igidlərə. Əhsən dedi generalımız Polat kimi bir sərvərə, bir general ki, Elmir ilə canım verib bu vətənə. Generalını vətəninə qurban verən anaların qeyrətinə qurban. Sən ey Vüsal, şair olmayıb yazırsansa bu sözləri, Rəbbin özü tərif edib mərd qəhrəman şəhidləri, üçün onlara vəd olunub, behiştədir ruziləri, behiştə o ruzilənən şəhidlərin anasına qurban olun. Behiştə o ruzilənən şəhidlərin anasına qurban olun. Onlar bu günləri behiştə ruzilənlər. Mən şair deyirəm, valla, içimdən gəlir, 92-ci ildən bəri, deyərəm bəlkə 500-dən yuxarı belə şiir yazmışam, amma heç bir yerə təqdim eləməmişəm, istəmirəm də. Mən hələ bu anaların yanında bu şiiri deyim, mən üçün bəsdir. Mən sözümü generalımız bizim İyul döyüşlərində qılcımı o alovlandıran, insanlara vətənpərvərliyi öyrədən, insanlara vətən necə olmalıdır, general da əskəri ilə bir yerdə şəhid olmalıdır. Subut edən dünyada mən deyərəm bir neçə general olub, o da bizim Polad Həşimovdur. Öz əskərləri ilə səngərdə şəhid olub. Səngər general olub. Onun anası o sözü deyəndə mən çox fəxirlə, qururla danışdığı üçün ona təşəkkür edirəm. Anamıza bizim adımızdan təşəkkür edir. Qardaşım, siz bu günləri qardaşımızı təmsil edirsiniz. Və sözü sizə verirəm. Biz sizin yanınızda bəlkə də danışmağa haqqımız yoxdur, amma icazə verirsiniz, mən qardaşımıza söz verim. Salam eləkim, vaxtınız xeyir olsun. Əvvəla, hamınızı salamlayıram, anamın salamlarını çatdırıram sizlərə. Valla, yəqin ki, yox, dəqiq, xalqımız o qədər kütükdən ayrı. Ağqaradan elə gözəl ayrı ki, bilərlər onun yaşı ilə, xəstəliyi ilə əlaqədər yola çıxa bilmir, yorğun olur. Bəli, bilirlər, sağ olun. Nə deyim, valla, bu masallı demirəm, buralar igidlər oylağılır. Özləri sözlərini dedilər. Adicə bir qısa bir şey deyim, kəsək olmanda. Mənim qardaşımla Anar Novruzov eyni gündə, eyni səngərdə şəhid olanda mən onun yanında da öldüm. Mənim qardaşımdan yaxın Anar Novruzov idi. O şəhiddən ona yaxın idi. O bölgədə xidmət aparan oğullar onlara yaxın idi. Hamısı mənim qardaşımdır. İlk gündə demişəm, mən bütün şəhidlərin qardaşıyam, onlar hamısı mənim qardaşımdır. Bu analar hamısı mənim anamdır. Valla, mən baxıram hamısının gözündə sanki sakit yanıblar, ancaq ağlayırlar, istərini ağlayırlar. Bizim evdə də var o dərd, bilirəm. Allah var eləsin sizləri. Necə ki, iki günə kimi qürurlu durdunuz, elə də durun. Allah var eləsin, hamımızın qarşısında baş əyirəm. Mən burada ikinci dərəcəli düşərəm, üçüncü dərəcəli düşərəm, birinci növbədə analardır. Valideynlərdir. Atalarda ayırmaq olmaz. Oğlu iki kimi böyüdən, hər halda o atanın da əziyyəti var, onu da itirmək olmaz. Gündüz dayı ilə biz görüşmüşük müxtəlif tədbirlərdə. Siz baxın bunların qüdrətinə, bunların kəramətinə, bunların... Mənim ağlıma da gəlməzdi, bu qədər mənim dostum, tanışım olur. Hər kəs deyir, buralar sizdə, sizin eviniz var, nə vaxt gəlsiniz? Baxın, başqa bir vaxt bəlkə də heç kim naməhrəm bilib evinə dəvət eləməz, ancaq bu günlərim deyir, bura sənin evindir, öz evini təslim edir. Allah var eləsin. Bu xalqın gözəlliyi bax bundadır. O 44 gün ərzində bu el deyimi var, deyir, hər işdə bir xeyir var. Siz o 44 günü elə belə bilməyin. 44 gün ərzində xalq necə birlik göstərdi? Polisi ilə, icra strukturları ilə, adi sıravisindən, adi körpə uşağından tutmuş,
heç hərbi aidiyyatı olmayanlarla bir yerdə, həmişə hər yerdə deyirəm, xalq yeməyin, içməyin, geyimin, keçimin, hər şeyin bölüşdü, getdi kişi kimi, müharibəsini elədi, gəldi. Siz təfsir edin ki, bu 3000 şəhidimiz, qaziləri, veteranları onlardan ayırmıyor. Deyək bir 10000 xalqımızın nümayəndəsi bu boyda igidlik göstərdisə, görün 10 milyon nəyə qadirdir. Odur, sağ olsun xalqımız, sağ olsunlar. O naxələt olan bir şeydir. Elə hesab eləməyin ki, o başqa xalqlarda yoxdur, onların da içində var. Bizə ömür billah o naxələtləri üzə çıxardıb önə təqdim eləməkcə deyil, xalqın nemətləri, nurları var imiş, çıxdı, özün təqdim elədi, bu xalq nəyə qadir olduğunu göstərdi. Allah var eləsin, xalqımızın qarşısında baş əyirək. Şəhid analarının, şəhid valideynlərinin, bacılarının, qardaşlarının, yoldaşlarının qarşısında baş əyirəm. Polad barədə də onu deyim, qardaş qeyd elədi, Allah var eləsin, şeirlər yazdılar. O Allahın buyruğu da elə bir onların qəlbinə saldı ki, bu şeiri sən yaz, o birisini sən yaz. Tüm şəhidlərimiz haqqında. Polad seçimini demək ki, düzgün eləyibmiş. Xalqın balasına qoyulur sərmayəsini. Özünə gün güzaran ağlamasa da mən bilən düzgün atılmış. Nümunə göstərdi. Demək ən doğru yol, ən doğru seçim buymuş. Sağ olun, var olun. Bizi bura dəvət elədiyiniz üçün. Yenə də bir daha üzr istəyirik. Biraz gecikdirdim. Burada görüşə bilmədiyim yoldaşlar oldu. Hər halda biz gedəndən sonra görüşəsiz. Onlardan bizim adımızdan üzrxahlıq eləyərsiniz. Hamısından. Anam gəlməli idi, yəni səhəti ilə əlaqədar, yorğunluğu ilə əlaqədar gələ bilmədi. Onun əvəzindən üzr istəyirəm. Sağ olun. Mən xalqa arxeynəm. Özləri hər şeyə düzgün qiymətin verirlər. Mən mehriban ananı görürəm burada. Tüm analarımız mehriban ananın timsalında deyil, o birisi analarda. Hamısı mənim anamdır, başımızın tacıdır. Razıya xanım, siz də var olun. Siz var olun. Bu günlərdə bu analara dəstək olursunuz. Gəlirsiniz, kömək edirsiniz. Valla, heç nə yox bu. Adicə bir oruçluq vaxtı müəyyən məsafəni qət eləyəndən sonra oruc pozulur. Bunu biz qoymamışıq, bunun qaydası, qanunu var. Təsəvvürün Allah da bilir. Bu yolu qət eləmək özü elə bir cəsarətdir, bir əziyyətdir. Ancaq şəhidlərə görə hər şey eləməyə hazır olmalı. Yoruldum deməyə ixtiyarımız yoxdur. Allah sizləri var eləsin, bütün əziyyəti keçənləri. Bu hərbçi qardaşlarımızın hamısından Allah razı olsun. Qəhrəmanlar oylağıdır, nə deyim valla. Sağ olun, qarşınızda baş əyirəm, hamısı. Ana təqdimat eləməsi. Mən ilk kitabımı yazdım. 44 günlük müharibədə yüreğimin qanı ilə yazdım. Şəhidlərimizə həsr elədim. Ölümsüz qəhrəmanlara, ölümün gözünə dik baxan iqid oğlanlara həsr elədim bu kitabımı. Və mən istəyərdim ki, Səmaya ananın yanına evə gələcəm. Amma burada istəyərdim ki, bu kitabı məndən qəbul edib Səmaya anaya çatdırasınız. Birinci səhifədə bizim cənab generalımız Polad Həşimova həsr elədiyim şeirim var. Çox xahiş eləyərəm hər birinizdən şəhid anaları. Məlumatlarınızı göndərin ikinci, üçüncü kitabımda o oğulları, o qeyrətli qəhrəman oğulları qeyd edeyim kitablarımda. Çox sağ olun, hər birinizə təşəkkür eləyirəm. Mən bu yola çıxanda Allahıma güvəndim. Yəni, mən heç kimsədən alın açıqlığı ilə burada xalqımın qarşısında deyirəm ki, kimsədən bir nəfərdən maddi dəstək güdmədim. Kimsədən nəsə almadım, təmənnasız olaraq öz halal qazancımla şəhidlərin qarşısında bir damla olsun mən borcumdan çıxmaq istədim. Çox sağ olun, qəbul eləsəniz, şad olaram. Çox sağ olun, Razıya xanım. Bir də hesab eləyin ki, Polada göstərilən, o şəhidlərimizə göstərilən diqqət, qayğı hamı tərəfindən yüksək qiymətləndirilir. Allah var eləsin. Müddət çatdıraram, onun əvəzindən yenə bir daha təşəkkür eləyirəm. Sağ olun, yenə də sağ olun, Mehva xanım. Valla, qarşınızda baş əyirəm, hamınızın, hamınızın. O qardaşımız da, müəllim də gəlib burada böyük bir partiyanı təmsil edir.
böyük bir qurumu təmsil edir. Dünənlərin bildiyiniz kimi Türk İslam Ordusunun Bakını erməni işğalından azad etdiyi günü idi. Dünənlərin biz orada olmuşuq. Orada da xalqımız möhtəşəm. Yəni 100 il keçdi, ancaq xalq yolundan sapmadı. Dostu kimdir, düşməni kimdir, gözəl qeyd elədi, bildi. Allah var eləsin hamımızı. İnşallah daha firavan günlərdə görüşək. Bu qara buludlar tamamilə rədd olsun başımızdan. Həmin vaxtları qeyd eləyək. Çox sağ olun, Allah razı olsun. Bir daha təşəkkür edirəm. Mən burada bir şey də deyim. Elmir Akizadə Gündüz oğlu adı çəkmədim. Şəhid deyəndə hamısı. Əlimizi qaldırıb evimizdə, inanın Allaha, o bizim evdə gün ərzində Allah cəm şəhidlərimizə deyib, o qədər dualar oldu. Tək Allah bizlərə də nəsib eləsin. Yəni, şəhid ailələrinə, şəhiddən geriyə qalan onların davamçısı olmaqdır. Allah hamımıza nəsib eləsin, onlara qovuşdursun. Elə bir həyat yaşamalıyıq ki, layiq olsun yaşadığımız həyat onlarla qovuşmağa. Çox sağ olun. Bir daha qarşınızda baş əyirəm hər kəsin, əziyyət çəkənlərim. Çox sağ olun. 44 günlük müharibənin 3 günü idi, başlamışdı. Xahiş edirəm. Həmin vaxtı bir şiir yazdım, kiçik bir şiir, amma həqiqətən onun böyük bir dəyəri var. Mən elə düşündüm ki, qulaq astıqdan sonra hər kəs onu dəyəri biləcək. Bir karivan gəldi keçdi vətəndən. Bir karivan gəldi keçdi vətəndən. Mərd oğullar zirək geydi kəfəndən. Soruşanda səbəb nədir? Qorxmayırsız ölümdən. Cavab gəldi, əhd etmişik Rəbbimizlə şəhidliyə əzəl. Ey əhdinə sadiq qalan igidlər, ey haq yolun canından çox sevənlər, siz məzardan rahat yatın. Şəhidlər, sizə salam söyləyir sizi sevən mələklər. Sizə salam söyləyir sizi sevən mələklər. Həqiqətən bu günləri onlar Allah dərgahında ruzlənir və onlara Allahın mələkləri salam deyir. Bu 44 günlük müharibədə canların fəda etmiş şəhidlərimizlə yanaşı bizim əsgər yoldaşlarımız. Onların əsgərlikdə bir yerdə, bir səngərdə bir qabla su içdikləri, bir qabla yemək yedikləri əsgər qardaşlarımız. Onun komandiri Cəmaləddin müəllim buradadır. Mən sözü ona verirəm. İnşallah söz demək istəyən olarsa qardaşlardan, onlar da ardıcılığa sözün deyər. Sonra şəhidimizin bacıları buradadır inşallah. İstəyərəm onlar da öz qardaşlarının qeyrəti haqqında, namus qorumağı haqqında bir neçə kəlmə desin. Amma mən bir şey xatırladım sizə ki, həqiqətən qardaşımız dedi, bu şəhidlər hamısı eynidir. Burada kiminsə adını tutub, kiminsə adını tutmamaq, o demək deyil ki, biz hansısa şəhidə hörmətsizdir. Xeyr, bütün şəhidlər bizim şəhidimizdir, Azərbaycanın şəhididir, Türk oğlunun şəhididir, hər zamanda qəlbimizdə qalacaq. Burada Gülər anamız iştirak edir, anamız iştirak edir, hamısı Zeynəb bacımız burada iştirak edir, hamısının burada övladlarının, həyat yoldaşlarının şəkilləri var və onlar qürurla gəlirlər, burada iştirak edirlər. Onlar da söz demək istəyərsə, buyurub sözlərini deyəcəklər. İnşallah bu qardaşımız, komandirimiz sözünü desin, tədbirimiz yenə davam edəcək Allahın köməkliyi. Sağ ol, Kəbri, mən təşəkkür edirəm. İlk növbədə bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlar versin. Mən Elmirin komandiri olaraq, gündüz qardaşım, həqiqətən fəxr eləməlisən, sizin oğulunuz haqqında mən ilk növbədə nə edim? Yəni, ilk dəfə mən telefonda eşidəndə ki, oğlu sizə deyir ki, mən döyüşə gedirəm, ata kimi deyirsən ki, ged oğlum, ged, o torpağı sən azad eləməlisən. Yəni, hər ata bu sözü demir, bəziləri oğlunu gizlədirdi, vaxtı döyüşdə. Pulu verirdi, qaçırdı, doğru. Amma bir oğula, bir ata deyir ki, oğlum, ged o torpağı, sən azad eləməlisən. Bəli, bugünkü gün qürur duymalısınız Elmirlə. Tək Elmir deyir, hansı ki bizim Ağcabəli Afşar kəndindən vardı. Azad, hansı ki bir yerdə həmən gün şəhid oldular. Nə deyim, valla, Allah onları rəhmət eləsin. Yəni, ilk növbədə qoymən əsasın girişim verim ki, onlar harada şəhid oldular. Yəni, çoxu bilmirik, məsələn, biz o gün getdik Beyləqanda, bir yerdə getdik. Anaya sual verirəm, oğlun hansı hərbisədə xidmət edib, ana bilmir. Yəni, bilmir hansı hərbisədə xidmət edib. Yəni, 704, 4-cü taburda xidmət edib. Biz Lələtəpə deyilən, Lələtəpə deyilən yer var. Oradan gecə ilə biz əks hücuma keçdik. Hazır kənd ora dizi istiqamətində, bir istiqamətdə isə Cəbrailə idi. Bizim istiqamətimiz Cəbrailə oldu. Həmən o döyüşlərdə Elmir
azad şəhid olma. Qəhrəmancasına şəhid olma. Yəni, tarixdə də baxanda bu 44 günlük vətən müharibəsi onu göstərdi ki, Azərbaycan ordusu öz sözünü deməyə qadir ordudur. Və başda generalımız olmaqla hansı ki Azərbaycan tarixinə qaytardı və tarixə fikir verəndə üzvbəri göstərdi Azərbaycan həmişə torpaqlarını itirə-itirə gedib. Fakt indi Azərbaycan Ali Başkomandanın sayəsində, Müzəffər ordumuz sayəsində, cəngavər oğullarımız sayəsində bu torpaqları, hansı ki 23% torpaqlarımız işğal edib azad elədik. Və bugün biz fəxr edirik, sevinirik Azərbaycanın əsil qeyrətli oğlanlar və bugün biz qürurla burada dayanırıq. Amma həqiqətən belə oğullara söz verməyəndə, məsələn, mən komandir kimi biraz pis oluram. Biz döyüşə girməmişdən qabaq bütün əskərlərə gülər üzlə döyüş apardım. Mən saytlarda paylaşmışam, çoxuz görərsiniz. Əskərlər hamısı döyüşə gülər üzlə gedir. Biz bu kəfəni giyəndə deyirdik, ölməyə yox, öldürməyə gedirik. Həqiqətən də bu belə oldu. Bugünkü gün yəni şəhid ailələridir, qazilərimizdir, bunlar qıraqda qalmamalı, həməşə ən üst səviyyədə bunlar olmalı və bunların haqqıdır, bugün bunların haqqıdır. Bu torpağı qaytarıb Azərbaycanın ərazi bütövlüyünü təmin edir. Hansı ki bizim elə Azərbaycan ordusunun bir cəmi 23%-dən istifadə edir həmən döyüşdə, 23%-dir. Bax ona, məsələn zənglər gəlirdi mənə ki, bəs biz döyüşə gəlməkdir, hərbi komissarlığı gətirmiriz. Döyüşə gələnlərdən də biz əksəriyyətin arxada hərbi hissələrdə saxlayırdıq, heç döyüşə salmırdıq. Məsələn, ehtiyac yox idi. Yəni 23%-lə bu torpaqlar təmizləndi. Və bugün qürur hissi ilə keçirməlisən ki, göndərmə, həqiqətən sevinməlisən, fəxr eləməlisən, təksiz yox. Bütün şəhid anaları fəxr eləməlidir ki, sizin oğullar tarix yazdı və Azərbaycan üçün tarix yazdı və bu tarix qalacaq, Azərbaycan tarixində qalacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Təşəkkür edirəm hamınıza. Hər birinizə öz təşəkkürümüzü bildiririk. Bu tədbirdə sizin iştirak etməyiniz üçün şərəflidir, komandir. Bir komandir olaraq, siz vətəndə öz borcunuzu verdiyiniz kimi bugün öz əskərinizi, günləri gəlib burada yad edirsiniz. Onun ruhu buradadır. Siz ondan ayrılmadığınızı sübut edirsiniz. Çox sağ olun. Mən bu günləri komandir bir səhnəyə toxundayım. Bizim Ağcabədinin Afşar kəndindən olan əskər Azad Tapdıqov Azər oğlunda demək olar ki, biz onları iki qardaş bilirik. Eyni gündə dünyaya gəlmiş və bütün hərbi hissələrdə eyni yerdə yaşamış və universiteti bir yerdə demək olar ki, qəbul olunmuşlar. Aprel döyüşlərində eyni vaxtda, eyni hərbi hissədə qulluq etmişlər. Və 44 günlük müharibədə iştirak edərkən canlarını vətən yolunda fəda etmişdir. Həmin azad qardaşımızın atası Azər əmimiz təqdimatını gətirib, övladlarının ikisinin şəklini bir yerdə çəkdirib ki, onlar ikisi də qardaşdılar. Elmirin bugün cənnətdə qardaşları çoxdur. Onun anasının, atasının yanında biz özümüzü onlara övlad bilirik, borcumuzdur. Buradakı şəhid anlarının hamısının qarşısında baş əyirəm və onlara bir övlad olduğumu bildirirəm. Onlar mənim üçün hər zaman əziz olub, olacaqdır. Mənim anam xəstədir, burada tədbirdə iştirak edə bilmədi, mən anamı təmsil edirəm. Və həqiqətən, bəzən deyirlər ki, şəhid statusu qardaşa, bacıya aid deyil. Biz o yanğıları qardaş olaraq, bacı olaraq hər birimiz atı ilə, anı ilə bərabər çəkdik. Bizə hansı status veriləcək, verilməyəcək üçün önəmli deyil. Biz o statusu onda görürük ki, bizim qardaşlarımız, bizim övladlarımız o dövhələrdə Vüsalın qardaşı deyilir. Vüsalın qardaşlarının şəkli günlər burada bura. Bu günləri anamız buradadır, onun övladı yoxdur. Bir gözünün ağı qarası, gülər anamız. Məhəmmədin şəkli var orada, Məhəmməd Əliyev. Bircə övladı var. Ama vətənin dar günündə canım verib. Bir neçə dənə analar bax. Elə Məlahət anam. Buyur, Elmir Akifzadə. Ucaqlamağa işləyə qalma. Heç. Dünən ana mənə bir təsirli söz dedi. Dedi vallahi o tədbirlər hamısı keçəcək. Hamısı öz əsərin qoyacaq. Mənə qalan bir övladım idi. Mən bu günləri onun məzarını ucaqlayıram. Nə qədər tədbir ola, mənə təsəlli olacaq. Mənim övladımın yaşamağı təsəlli olacaq. Amma bir ana olaraq qəlbimdə keçirdiyimi ancaq o övladım vətənə qurban verənlərdir. Həqiqətən yaralı analar
bu yaralı quşdan da pisdir. Yaralı quş bilir ki, canımı tapşırıb gedəcəm. Amma yaralı ana o hissləri yaşaya-yaşaya. Çox çətindir. Analar, siz bir şey yadınızda saxlayın. Allah Qur'an-ı Kerimdə buyurur ki, şəhidlər ölməzdir. Şəhidlər ruzlənirlər və yaşayan bəşəriyyət onu dərk eləməz. Və başqa bir ayədə buyurur ki, Allah Qur'an-ı Kerimində insanları, hər bir insanın özü ilə əhd bağlamışıq. Əhdsiz heç bir insan şəhid ola bilməz. Onlar və sizlər övladlarınızın şəhid olmağına razılıq veribsiniz zərr aləmində. O ruhlarız hamısı razılaşıb ki, tək övladım olsun, neynir? Amma vətənə qurban verməyə hazıram. Necə ki, İbrahim Peyğəmbər Allahla əhd bağladı, həm bu dünyada, həm o dünyada. Gətirdi öz övladın Allah yolunda, uzatdı yerə başın kəsməyə. Amma İsmail nə dedi? Dedi, ata, qadaları uyalım. Gözlərimi bağla, əllərimi bağla, çırpınaram, əllərin gəlməz Allah yolunda qurban verəsən. Gözlərim gözlərimə baxar, o hissləri yaşaya bilməzsən, deyərsən, oğlumdur, canım verə bilməz, kəsə bilməzsən, Allah yanında günahkar olarsan. Allah yanında günahkar olmamaq üçün mən qurban olmağa hazıram. Bugün sizin balalarınız, Allah yanında qurban olmaq üçün, sizin başınızın dik olmağı üçün onlar öz canların, necə ki, ruhların o dünyada, haqq dünyada Allahla rabitə bağlayıb, razılıq vermişdilər sizlərin və bizlərin başı uzalmağı olması üçün öz əhdlərinə sadiq çıxırlar. Bunun üçün fəxr eləmək lazımdır. Çünki sizin övladlarınız Allaha borclu olduğunu dərk eləyiblər, vətənə borclu olduğunu dərk eləyiblər və qəbul edirlər. Mən burada şəhidimizin bacıları buradadır. Bacılar da analar qədər əziyyət çəkir. Vallahi atalar, mən deyirəm, hamımız əziyyət çəkirik. Amma gündüz əmr edə bilər. Hər gün biz çıxırıq bir yerdə, gedirik tədbirlərə. Yəni, ən azından gün ərzində 10 dəfə də olsa üzümüzdə təbəssüm yaranır. Yaranır o təbəssüm, mümkün deyil, biz insanıq, dəmirdən deyilik. Amma o bacılar səhərdən axşama qədər o analar giriblər evlərinin içinə, baxırlar övladlarının şəklinə. Çox qəmgin. Mən istərəm ki, hər bir ana mehriban ana kimi, o gözəl analar kimi evdən kənara çıxsın. Çıxsın, öz övladını tanısın. Buna biz borcluyuq. Nə qədər evimizə qapansaq, elə övladımız evdə qapanıb qalacaq. Nə qədər kənara çıxsaq, bu kimin anasıdır? Elmirin anasıdır. Elmir Ağcabədə, Bərdədə, Tərtərdə, Beyləqanda, biz gündüz əminin gəzdikcə, gələn kimi deyirlər, Elmirin atası gəldi. Mehriban ana, masallıya qədəm qoyan kimi Mehriban ana, Sübhanın anasıdır. Sübhanın anası gəlir. Yəni bizim ən böyük rütbə general rütbəsidirsə, prezident rütbəsidirsə, ondan yüksək şəhidlik rütbəsidir. Çünki onu Allah bizə verib. Onu dövlətimiz və Rəbbimiz bizə verib ki, ondan uzaq bir zirvə yoxdur, ondan böyük bir vaqon yoxdur. Polkovnik də ola bilər, general da ola bilər, lap nə bilim, nə olur olsun. Amma şəhiddən uca bir məqam yoxdur. Bizim o generalımız həm general, həm də şəhidlik məqamına uzadır. Yəni, bəli. Mən bazılara söz verirəm, bağışlıyorum, biraz çox danışdım, amma illərlə danışan bu sözlər qutaramdır. Bunu hər kəs bilsin. Çünki ürəyim doludur. Bu günləri qardaşım Elmirin adına açılmış bu abidə təkcə qardaşım üçün deyil, bütün şəhidlər üçün açılıb. Biz nə qədər abidə, heykəl, hər şey eləsək də onların borcunu qaytara bilmərik. Amma onların unudulmaması üçün belə bir nümunələr etməliyik. Onları yaşatmalıyıq. Bir də onları yaşatmaq təkcə şəhid ailələrinin, qazilərinin, döyüş iştirakçılarının borcu deyil. Əslində, digər vətəndaşlar daha çox yaşatmağa üstünlük verməkdir. Unudulmasın deyə, daim yaşasın deyə. Nə qədər yaşayırıq, onları yaşatacaq, unutulmayacaq. Allah hər biri rəhmət eləsin, ruhları şad olsun. Bizi anlayan adamlar hər zaman bizim sona qədər yanımız olur. Evet. Sona qədər bizim yanımızda olanlar bütün ənənizlər. Və analardan söz deyək, paylaşıq. Mən hamını salamlayıram. Bugün biz biraz Elmir balamızın xatirə abdəsini çoxun tutlaşmışıq. İlham anaya, gündüz əmiyə Allahdan ayaqda dayanmağa güc istəyirəm. Allah onlara səbir versin, gözün versin ki, Elmirim yaşada bilsinlər. Bu da şəhid analar çoxdu. Məhəmməd, Məhəmməd də getdi. Abiyyə,
Mən istəmirdim getirdim, amma getmə. Nə vaxt edirsəyim, onu gözləyək ki, ermənilər gəlir, həyatımızda otursun, ondan sonra dur tərpənə. Çünki mən oturum, sən otur, hamı otursun. 42 gün, 44 gün müharibənin 42 günü döyüşdə oldu. Döyüşdə. Bu dəfə Şuşa döyüşlərinə girəndə danışdım. Məhməd özü qorur. Amma bu ölməyə haqqımız yoxdur, hələ ölə bilmərik. Ermənilər biz yerində oturtdurmalıyız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün analara, atalara, bacı qardaşlara şəbir gözün versin. İnşallah belə məsləhət oldu ki, biz məzarlığa gedib şəhidimizin məzarını ziyarət edəcəyik. Sonra inşallah evinə qayıdacaq, Allahın köməyinlə muzeydə orada ziyarət edib qalışacaq Allahın köməyinlə. Kimin vaxtı varsa, əgər zəruriyyətdən gedə bilmirsə, yəni burada heç bir narahatçılığı yoxdur. Yəni hər birimiz anlayışla qəbul edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح تنزل الملائكة والروح تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم اللهم اكفر لهم وإيانا بالفاتحة مع السلامة شهيد بالام جوان بالام أيوان Vay vay, ona kondun kerbe aşağı Sen yersin lay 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 Önümde dönersin lay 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 Şehit bana bağda açıp lalara Günün üstte heyleşip dinle
şalələr Səhər-səhər sızındaram ney kimi Qatilin evini xanalələr Şəhid balam, cəvan balam, ay balam Qan və qəltam oldun yaman, vay balam Qonaq oldun kərbəbələ şahına Mənim zəhra deyərsən lay lay balam Mənim zəhra deyərsən lay lay balam